İdmançımız Avropa çempionu olub. Fransada təşkil edilən sahil avar çəkməsi üzrə Avropa çempionatında təmsil olunan Diana Dımçenko bir nəfərlik qayıqdan həm Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyası, həm də Bakı Avar Çəkmə Kanoe İdman Klubu adından çıxış edib. Dımçenko hər iki kateqoriyada çıxışda ən yüksək mükafata sahib çıxıb. İdmançımız təsnifat və yarım final mərhələsində finişə birinci çataraq A finalına vəsiqə qazanıb. Diana Dımçenko 6 kilometr məsafəyə həlledici yürüşdə ən yaxın rəqibi İrlandiyalı rəqibini 16 saniyə qabaqlayaraq Azərbaycan bayrağını Fransada dalğalandırıb. Bakı Avar Çəkmə və Kanoe İdman Klubu adından çıxışlarda da Diana A finalına vəsiqəni təmin edib. Final yürüşündə də finişdə hamıdan birinci çatan Diana Dımçenko fəxri kürsünün ən yüksək pilləsinə qalxaraq himnimizi səsləndirib. Qeyd edək ki, Diana Dımçenko ötən il İspaniyanın San Sebastian şəhərində keçirilən sahil avar çəkməsi üzrə Avropa çempionatında qızıl medala sahib olub. Gələcək yarışlarda da idmançılarımız böyük səylə çalışırlar. Qarşıda akademik avar çəkmə üzrə dünya çempionatı var. Həmçinin digər növlərdə də idmançılarımız çalışır ki, uğurlu nəticələr göstərsin və bizim qarşıda keçiriləcək olimpiyadaya lisensiya şanslarımız da hələ davam edir. Bunun üçün növbədə dünya kuboku, Avropa və dünya çempionatı yarışları var ki, bu yarışlarda lisensiya xalları toplamaqla idmançılarımız olimpiyadada iştirak hüququ əldə edə bilərlər.